Nikol Paşinyan Dağlıq Qarabağdakı uğursuzluqlarının səbəbkarını tapıb. Artıq Ermənistanda açıq-aşkar Rusiyanı günahlandırmağa başlayıblar. Bu barada Rusiya kütləvi informasiya vasitələrində məlumatlar dərc olunub. Bildirilir ki, İravan anti-Rusiya kampaniyasını yerli politologların əli ilə aparır. Belə ki, erməni politolog, sonra fondu tərəfindən maliyyələşdirilən Stepan Qriqoryan öz müsahibəsində Rusiyanı etibarsız tərəfdaş olmaqda ittiham edib. O bildirib ki, gözlənilənlərin əksinə olaraq Rusiya Ermənistanı Dağlıq Qarabağ məsələsində dəstəkləməkdən imtina edib. Bundan başqa politolog, Rusiyanın Ermənistanı təchiz etdiyi silah və hərbi texnikanın keyfiyyətsizliyindən şikayət edib. Rusiyanın silahları Türkiyə və İsrailin Azərbaycana tədarük etdiyi silahlardan geri qalır. Dronlar, özügedən qurğular özünü çox yaxşı göstərir. Amma Rusiyanın texnikası isə yox. Rusiya həm siyasi, həm də hərbi tərəfdaş kimi etibarsızdır. Qeyd edək ki, münaqişə müddətində İravan Qarabağ məsələsi ilə bağlı dəfələrlə Rusiyaya kömək üçün müraciət etsə də, Moskva köməyin yalnız Ermənistan ərazisinə təhdid ola biləcəyi təqdirdə ediləcəyini bildirib.